Sağ ol dostlar. Ekrem'i görüşürüz benim. Sağ ol Ali Bey. Sağ Aha ol gördünüz. Ali Bey. Ha, Bari görün ama ben görürüm. sesinde hiçbir problem yoktu. Evet. Ha, Evet. ha. Tamam, o zaman bugünkü dersimize başlayalım. Değerli dostlar, bugünler biz control flow öğreneceğiz. If else statement'ta bir de ki for loop'lara bakacağız bugünler. Ve çalıştığım kadar dersler, tavşırlar falan, tavşırlar, egzersizler falan göstereceğim ki daha maraklı olsun ve yatak alan olsun. Dersimize önce başlayabiliriz. Benim dersimizin yani birinci başlıyor if else'lerden. If else'lerde neye göre istifade edebilir? Ümumiyetle dostlar, birinci ondan başlayayım. Onu geydireyim ki, programlaştırmada en vacip məqamlardan biri de şərtlərdir. Yani biz her hansı bir program hazırlayarken veya da her hansı bir datanı analiz edərkən veya deyim, yaxud da bir model qurmaq istəyiriksə, her hansı bir prediktiv model qurmaq istəyiriksə, biz tez-tez if else'lerden, şərtlərdən istifadə edelim. Çünkü şartlar esasında biz müəyyən bir ardıcıllıq qura bilərik. Yani her hansı bir şart kriteri ödənirsə bizim proqramımız başqa istiqamətdə çalışa bilər. Yox, əgər ödənmirsə tam fərqli ola bilər. Və yaxud da fərqli-fərqli şartları yoxlaya bilərik eyni anda. Deyək ki, məsəl üçün biz istifadəçidən nəyin topluyuruq? Adını ve e-mail adresini topluyuruq. Onun üçün hesab açmaq bizim proqramımızın ilk etapda hesab açmaq istəyirəm. Bunu eləməmişdən əvvəl təbii ki, bizə lazım ki, o şərtləri yoxlayaq. Məsələn, e-mail adresini doğru daxil edib etmədiyini yoxlamaq lazımdır. Əgər daxil etməyibsə, biz onun istifadəçinin təzədən düzgün e-mail adresini daxil etmək istəyə bilərik. Və buna dair bir sıra misallar göstərmiyorlar. Ona görə də şərtlər proqramlaşdırmada çox önəmlidir. Və Python'da da sözsüz ki, bu şərtlər var Python proqramlaşdırma dilində. Və bu şərtləri yazmaq üçün biz if və else-lərdən istifadə edirik. Gəl kodlaşdırmaya başlayaq bir gəl. Belə bir senaryo düşünün deyək ki, məsəl üçün biz hansı bir parka getmişik, Luna parka deyək getmişik və orada bir atraksiyon var. Və həmin atraksiyondan istifadə eləmək üçün bizim boyumuz, məsəl üçün deyirəm, 1,50-dən böyük olmalıdır. 1,50-dən, 1 metr 50 santimetrdən böyük deyilsə, hündür deyilsə, biz həmin atraksiyondan istifadə edə bilmərik. Və deyək ki, onu biz proqramlaşdırmağa çalışırıq. Mən siz proqramı yazmaq istəyirəm. Birinci nə edə bilərik? Gəlin birinci istifadəçimizə bir welcoming screen, bir xoş gəldin deyək. Məsəl üçün, atraksiyonumuza. Mən bunu ekranı biraz böyüdüm, rahat olsun. Atraksiyonumuza xoş gəlmişsiniz. Daha sonra hangi bir söndürüm. Tamam. Ve yatak ki burada şeyden görür istedim. Tamam. Tamam. Ve yazar ki burada şartımız olarak bu atraksiyonlar sadece için bütün bizim boyunuz 1,5 metreden değil ki hündür. Tabii ki dostlar, birinci artık biz istifadəçimiz bunu ekranda görür. Ve bundan sonra bize ne lazımdır? İstifadəçinin biz boyunu bilməliyik. Yani onun boyun, uzunluğunu, hündürlüğünü bilməliyik. Bunu necə edə bilərik? Təbii ki, keçən dərsimizdən öyrəndiyimiz input funksiyası vasitəsilə. Amma təkcə input da bəs eləməyəcək. Bizə sonra lazımdır ki, biz onu float-a çevirək. Çünki bu rəqəmlər fərqli-fərqli ola bilər. Deyək ki, biz yazar boy bərabərdir və input yazırıq. Yazırıq. Zəhmət olmasa. Bu
Okay. Burada yazar diyemedi ben. Sadece karıştırması. Ve daha sonra bunu neylemeye lazımdı? Bunu bir mötereziye alıp plot'a çevirmeye lazımdı. Çünkü biz geçen dersimizden hatırlayırız ki input'tan gelen ne elde edilirse o string formatında olur. Bunun için sadece print ile göre her yer programı düzleştirmeye yayalım. Bence bunu yoklayalım. Run edirəm. Yeğitliyim 1.72 yazıram. Tamam, hareket. Buraya kadar her şey var. Daha sonra növbəti etap burada ne gəlir? Yoxlamaq. Görək ki, bizim istifadəçimiz bu atraksiyonu istifadə edə bilər ya yox. Kriteriyamız ne olsun? Deyək ki, 1.5 metrdən artıq bunu burada yazmışım. Python'da if ve şartları yazmak için istifadə edeceğimiz söz açar söz, if açar sözdür. If fails. Birinci olarak if'den başlayalım. If ilk şartımızdır. Yani bu şartımız ödenirse nasıl baş verecek? Deyək ki, if'in içerisinde menden şart yazmak istedim. Boyun 1.5'den böyük olup olmadığını yoklamak istedim. O zaman yazıram ki, boy böyüdü 1.5. Eğer benim boyun uzunluğu 1.5'den böyüdürsə 2 nokta koyuram daha sonra. Yani şartımı yazandan sonra bu if açar sözü hissəsidir. Bu isə bizim şartımızdır. Burada bir neçə şart yaza bilərik. İndi onu növbət yani dersin devamında göstereceğim. Daha sonrası 2 nokta. Bu 2 nokta nə hesab olur? Artıq növbəti yazacağımız kodun bu şartın içərisində daxil olduğunu. Yani fikir verirsiniz, burada bir boşluq yarandı, düzdür mü? O boşluq indentation deyirlər həmin boşluğa. Ve o neyə görə yaranır? Bizim artık bundan sonra yazacağımız şeyler bu şartın içerisinde dahildir. Bu if'in içerisinde dahildir. Yani burada yazacak ki print siz bu atraksiyondan ifade edersiniz. Ve tabii ki bu bizim bu şartdan tekse bitmir. Yani bu ödənməyə də bilər, düzdür mü? Diğer halı yazmak için ise biz else açar sözünü istifadə edirik. Ve yadda saxlamaq lazım ki, if'in içerisinde hemşire neyse yazırız, yani şartımızı qeyd edirik. Ama else sözünün qabağında, else'in qabağında heç bir şart yazmağa ihtiyacı olmuyor. Else hemşire karşısı boş kalır. Ona göre else'dan dərhal sonra 2 nokta koymamız lazım. Ve else eğer bu şart ödənməzsə, artık bir yerinde istifadə edici bir print mesajı verə bilərik ki, təəssüf ki, siz bu atraksiyondan ifadə edə bilməzsiniz. Bəli, hər iki şartımızı yazdıq. Gəlin də bunu run edək. Deyək ki, mənim boyum 1.72 yazsam, run etsəm, yazdı ki, siz bu atraksiyondan istifadə edə bilərsiniz. Çünki bu 1.5-dən böyükdür. Gəlin balaca bir şey yazaq, məsəl üçün 1.3 yazaq, run edək. Təəssüf ki, siz bu atraksiyondan istifadə edə bilməzsiniz. Bu sadə if else şərtidir. Yəni, if else-in ən sadə forması bu formada olur. Həmişə bir şərtimiz olur. Əgər bu şart baş verersə, if'in içerisinde yazılmış şart baş verersə, biz müəyyən əməliyyatlar icra edirik. Yox, əgər bu şart ödənməzsə, biz ikinci, yəni else'a keçirik. Hansı ki else, yəni onun baş vermədiyi halda biz nələri gözləyirik, hansı etaplar, hansı prosedurlar baş verəcək, onu yazırıq içərisində. Gəlin daha bir misal izah yazaq. Məsəl üçün, deyək ki, bir proqram yazaq ki, həmin proqram ədədin tək və ya cüt olduğunu, tək və cüt olduğunu göstərsin. Yəni də ilk öncə bizə lazım olan burada nədir? Bir ədədi input olaraq istifadəçidən götürmək və daha sonra onu integerə çevirmək. Bunu qeyd edək, bunu yazaq. Yazın ədəd bərabərdir. Birinci input edirik bunu. İstifadəçidən buraya daxil etməkdən xahiş edirik. Zəhmət olmasa. Ədəbli, daxil. Və daha sonra bunu çevirmək lazımdır. Özür istəyirəm, integer. Bunu bir mötərizəyə alırıq və qarşısına integer. Və riyaziyyatdan hər kəs məlumdur ki, ədəd cüt olursa 2-yə qalıqsız bölünür, tək olursa 2-yə qalıqsız bölünmür. İndi biz bunu if else-dan necə yaza bilərik? Yadınızdasa keçən dərsdə dostlar, mən qalıqlı bölməni sizə göstərmişdim ki, qalıqlı bölməni necə yazırlar? Faiz işarəsi ilə. Məsəl üçün 5 faiz 2 yazsam, run eləsəm, bu mənə 1 qaytaracaq. Amma 6, məsəl üçün faiz 2 yazsam,
6-2. Bunu ayrılsam, mənə 0 qaytaracaq. Çünki 6-2 bölməsindən qaydan qalıb 0. İndi gəlin bunu if else-imizdə tətbiq eləməyə çalışaq. Bunu şərtini necə yaza bilərik? Yaza bilərik if ədəd faizli, yəni qalıqlı 2-yə bölünər zaman 0 alıramsa, indi niyə görə burada 2 dənə bərabər qoydum, onu da izah edəcəm. Print ədəd düzdür. Əgər bu şərtimiz ödənmirsə, yazırıq print ədəd təkdir. İndi dostlar, birinci bunu run eləyə gəlin. Məsəl üçün, mən burada 7 yazsam, ədədin tək olduğunu mənə qaytaracaq. Mən burada 10 yazsam, ədədin cüt olduğunu qaytaracaq. İndi soruşa bilərsiniz ki, niyə görə mən burada 2 bərabər şərt qoydum? Dostlar, Python'da hər hansısa bir bərabərliyi, hər hansısa bir şərti yoxlamaq istəyiriksə, mütləq 2 bərabərdən istifadə olunur. Ümumiyyətlə, siz əgər 1 bərabərdən istifadə edirsinizsə, onun datanın məlumatı hansısa bir dəyişənə təyin eləmək üçün istifadə edilir. Məsəl üçün, A bərabərdir 5 yaza bilərsiniz. Siz 5 qiymətini, ya keçən dərsdə bunu qeyd etmişdik, A dəyişənə təyin eləmiş olursunuz. Amma bunu siz şərtlərdə yoxlaya bilməzsiniz. Çünki bir bərabərlik artıq Python'da nəyisə təyin etmək üçün istifadə olunur. Ona görə şərtləri yoxlamaq üçün mütləq şəkildə 2 bərabərlikdən istifadə etmək lazımdır. Bu böyük və kiçik şərtlərinə aid deyil. Yalnız burada yəni bir böyük işarəsinə və ya da kiçik işarəsinə istifadə edə bilərik. Amma bərabərlikdə bu istisna aldı ki, yəni bərabərliyi yoxlamaq istəyiriksə, mütləq tək bərabərdən istifadə etmək lazımdır. Bunu yadda saxlamaq da vacib olan məqamlardan biridir. Çünki mən burada bir bərabərliyi qoysam və proqramı çalışdırmağa çalışsam, mən xəta ilə rastlaşacağam. İnvalid sintaksisdə bir xəta yollamış olacağım. Ona görə hər zaman if-in içərisində hər hansısa bir bərabərliyi yoxluyursunuzsa, mütləq şəkildə iki bərabərlik işarəsindən istifadə etmək vacibdir. Və bir daha bunu run edelim, onu verək və o da bizə ədədin cüt olduğunu qaytardı. Növbəti nədən danışaq dostlar? Növbəti iç-içə yazılmış şərtlərdən, if statementlərdən danışaq və yaxud da bunlara ingilisində nested if else-lər deyilir. Elə fokuslanaq biz ona tak senaryomuza ki rahat olsun izləməyə devam edelim. Deyək ki, tamam, bizim boyumuz icazə verir ki bizə biz lunaparka daxil olaq. Və lunaparka daxil olduqdan sonra biz məlum məsələn ki, hansısa atraksiyondan istifadə edirik, ona görə ödəniş eləməliyik. Və ödənişin də bir kriteriyası var ayrıca. Məsəl üçün necə ola bilər? Deyək ki, siz 18 yaşdan yuxarısınızsa, siz 10 manat ödəyəcəksiniz bilet üçün. Amma 18 yaşdan aşağısınızsa, sizin bilet haqqınız 5 manat olacaq. Bunu necə biz proqramlaşdıra bilərik? Gəlin birinci başlayaq yenə də. Bayaqdakı sözləri təzədən yazmamışıq, çox vaxtımız getməsin. Yenidən biz boyu daxil edirik. İnput şəklində yazırıq, zəhmət olmasa. Formu daxil edin. Metod formatında. Və daha sonra birinci şərtimiz nə idi bizim? If boy böyükdürsə 130. 150 yazmışdır yuxarıda. Elə 150-də qalıb ki, böyükdürsə 150 yox, 1.5. 1.5-dən böyükdürsə. Tamam, birinci şərtimiz 1.5-dən böyükdürsə. Biz yazaq ki, burada print. Buna baxaq, xoş gəlmişsiniz. Və yaxud da atraksiyonu istifadə edirlər, siz yaza bilərsiniz, fərqi yoxdur. Else şərtimizdə yazaq. Əgər bu şərt ödənmirsə, yazırıq print. Tərtib ki, parka daxil ola bilməzsiniz. Daxil ola bilməzsiniz. Tamam, bunu yazdıq. Birinci iş yoxlayaq. Deyək ki, məndə 1.70 keçsə. Tamam, mən lunaparka xoş gəlmişim. İndi dostlar, mən burada yaşı yoxlamaq, yəni yaş kriteriyasını bileti almaq istəyirəmsə, mənim ilk etapım bu if statement-ına keçməkdir. Yəni mən birinci bu şərti ödəməliyəm ki, daha sonra mənim bilet almaq üçün, yəni hansı yaş qrupuna aid olduğum qeyd olsun, düzdürmü? Ona görə ikinci if statement-ımı həmin bu birinci if-in içində yazacağım. Ona görə də burada fikir versəniz, yenə də mən bir boşluq, yəni indentation qoymuş oluram ki, yəni başa düşəcək ki, mən birinci bu if-i keçməliyəm ki, daha sonra onun içərisində başqa bir şərt verim. Buna deyirlər nested, yəni bir-birinin içərisində yazılmış. Birinci şərtimiz ödənməyəcəksə,
biz ikinci şərti yoxlaya bilməyəcəyik. Tamam, burada indi biz nəyi yoxlayacağız? İstifadəçinin yaşını soruşacağız. Məsəl üçün yazıram, yaş bərabər int. Input yazırıq. Daha sonra yazırıq. Dəhmət olmasa. Yaşınızı qeyd edin. Dostlar, bu arada keçən dərsdə qeyd etdiyim kimi, harada bir problem qalsa, qanun məqam qalsa, mən saxlayayım, gözləməyin, mən dərsi sonlandırım, yəni sizə həmin anda saxlayıb mənə sual soruşur. Tamam, biz istifadəçidən yaşını soruşduq və onu yaş dəyişəninə təyin elədik, yəni əsayn elədik, belə deyək. İndi burada bizdə iki şərtimiz var. Birinci şərtimiz nədir? Deyək ki, istifadəçinin yaşı 18 yaş üzəridirsə, biz ona deyək ki, sizin ödəniş haqqınız, məsələn, sizin bilet üçün ödənişiniz olacaq 10 manat. Əgər elə deyilsə, 18 yaşın kiçiksizsə, sizin üçün biletin qiyməti olacaq 5 manat. Bunu necə yoxlayırıq? Bunu artıq biz ikinci if-dən istifadə edərək yazırıq. Yazırıq, if yaş böyükdür 18. Burada print yazırıq ki, sizin üçün biletin qiyməti 5 manat. Əgər belə deyilsə, else yazırıq, yazırıq print, sizin üçün biletin qiyməti 10 manat. Ha, özür istəyirəm, burada xəta elədim. Bu 10 manat olur. Əgər elə deyilsə, olsun 5 manat. Yəni 18 yaşdan kiçikdirsə, onlar üçün biletin qiyməti 10 manat olur. Burada dostlar, fikir verin, ikinci yazdığımız if else də yenə də bir boşluqdadır. Nəyə görə? Yəni arasında bir boşluq indentation var. Onun da səbəbi bu if else statementin, bu if else şərtimin birinci if ödəndiyi halda baş verir ancaq. Əgər o baş verməzsə, heç bunu soruşmayacaq. Gəlin yoxlayaq. Məsəl üçün, run versəm, birinci 1.5-dən kiçik bir boy yazdım, 1.4 deyək, məsəl üçün. Yəni, heç məndim yaşım belə soruşmadı. Birbaşa dedi ki, təəssüf ki, parka daxil ola bilməzsiniz. Amma ikinci şərtini, ikinci dəfə yoxlayaq, məsəl üçün, orada 1.7. Ram versəm, məndən artıq yaşımı qeyd eləməyə soruşur. Nəyə görə? Çünki birinci şərt ödəndi. Artıq o başladı ikinci şərt yoxlamağa. Burada da məsəl üçün, mən yaşımı qeyd eləyirəm. Deyək ki, 23 yaşım var və yazdı ki, sizin üçün biletin qiyməti 10 az indir. Çünki gəldi burada yoxladı, gördü ki, mən bu kriteriyə, birinci kriteriyə uyğun oluram və mənə dedi ki, sizin biletin qiyməti olacaq 10 az indir. Buna da deyilər, nested if və yaxud da bir-birinin içərisində yazılmış if statementdir. Növbəti mövzumuz isə dostlar olacaq bir neçə şərtlər. Elə park ssenarimizin üstündə davam edək. Deyək ki, dostlar, bizim artıq yaş kriteriyalarımız bölünüb. Məsəl üçün, necə bölünə bilər? Əgər 10 yaşına qədərdirsə, 10 yaşına qədərdirsə, onun üçün biletin qiyməti olacaq 5 manat. Əgər 10 yaşından 18 yaşına qədərdirsə, onun üçün 7 manat. Yox, 18 yaşından böyüdürsə, artıq onun üçün biletin qiyməti olacaq deyək ki, 10 manat. Belə bir şərt edin. Gəlin, bu kodumuzu kopyalayım. Çünki təkrar yazsaq, vaxtımız yenə gedəcək ona. Ancaq bu ikinci if şərtini siləyik buradan ki, çünki ikinci if şərtini təzdən yazacaq. Bura qədər yəqin ki, hər şey aydındır. İstifadəçidən boyunu soruşduq. Ödədiyi təqdirdə biz onun yaşını qeyd eləməsini soruşduq. Burada dostlar, artıq biz nədən istifadə edəcəyik? Elif statementini. Elif olar bir yerdə yazılır. Yəni, bir ikidən artıq, iki və daha ikidən artıq şərtimiz olanda artıq biz if else-dən kifayətlənə bilməliyik. Bizim başqa bir açar sözü ehtiyacımız var ki, biz onu yoxlayaq. Bu zaman bizim köməyimizə elif açar sözü gəldi. İndi mən bunu necə yaza bilərik? Mən göstərim. Məsəl üçün, şərtimiz nə idi bizim? Biz dedik ki, əgər yaşı 10-dan kiçikdirsə, if yaş kiçikdir 10, o zaman yazaq ki, sizin üçün biletin qiyməti olacaq, deyək ki, 5 azından. 10 yaşdan 18 yaş aralığına düşürsə, o zaman onların üçün biletin qiyməti 7 manat olacaq, deyək ki. Bunu necə yazırıq? Bunu artıq elif vasitəsini yazırıq. Və burada biz iki şərt verəcək. Birinci, yaşı böyüdür, bərabərdir, 10-dan olmalıdır və yaşı kiçikdir, bərabərdir 18-dən. Yazacaq, keçən dəfə bunu ən haqqını danışmışdım. Yəni, bu hər iki şərt ödəndiyi də, hər iki şərt doğru olduqda elfin içərisinə girəcək. Print,
Yazak kesim için betim kıymetli 7000. Yox, bu şartlar heç bir doğru değilse yazırım else. Yani bu heç bir yaş kriteriyasına uygun gelmesi sözsüz 18 yaşında yukarıdır. Sizin için biletin kıymeti olacak 16. İndi gəlin bunu yoxdur ya. Hər üç şart için. Məsəl üçün, mən deyək ki, 1-5. Tamam, şimdi burada bir rəqəm məntiqsizliği oldu, ama əsas oldu ki, mütəcə olsun. Tamam. Yaşımızı da qeyd edilsin, deyək ki, 9 orta yaş. Mənim üçün biletin kıymeti 5 azın verir. Bir dənə də yoxlayalım, məsəl üçün, bir maddə 7 olsun. 15 yaş desek, onun üçün biletin kıymeti 7 azın olduğunu göstərdi burada. Bir dənə də şərt verək, məsəl üçün, 1.7 olsun və yaşlı da 23 olsun. Sizin üçün biletin kıymeti 10 azın. Burada biz de ekranda gösterdik. Bu da Elif hakkında dostlar. Yani Elif bizde neye kömeliyi? İkiden artık şartımız olduqda, artık if else bize kifayet elemediği de biz Elif'den istifade edelim. Gəlin maraqlı bir proqram düzeltelim. Bədən çəki indeksi haqqında yəqin ki hamınız eşitmişsiniz. Bədən çəki indeksiniz hesablanır. Çəki bölünsün boyun kvadratı. Sen önce kilogram bölünsün metre kvadrat şeklinde hesablanır. Ve aldığımız neticeler esasında biz istifadəçinin aşağı çekili, normal çekili, artıq çekili veya da obez olduğunu öğrenebilir. Mən şartı istedim şekil formasında gönderirim grupa. Çatı siz de bakıp rahat izleyebilirsiniz. Bir dakika. Çatı gidiyor. Yok, böyle olmayacak. Tamam. BMI'nin formasını önce gönderdim. Aha. Ve bir de ki gruplaştırmanı gönderdim. Tamam. O şekilde açtık dostlar. Bakın zahmet olmasa. Birinci gönderdiğim şekilde BMI'nin ölçüsüydü. BMI böyle yazabilirdim. BMI bunu comment şeklinde bu derdim. BMI beraberdi. Beden çeki indeksi. Çeki bölünsün boyun kvadratı. Boyun kadar şeklinde yazılır ve ikinci çek gönderdiğim şekilde ise gruplaştırmalar var ki yani bir hansı BMI aralıklarına göre istifadəçinin hansı grupa ait olduğunu biz təyin edə bilərik. Və bayağı da qeyd elədim. Səhvələrim sonra kilogram ve metr. Bəli, düzdür. Kilogram ve metr de olmalıdır. Çeki kilogramda, boy isə metrdə. Deyək ki, bizim belə bir task verilib ki bizə, biz BMI hesablayan, BMI ölçən bir proqram hazırlamalı, bir proqram yazmalıyıq. Bunu necə edə bilərik? Birinci fikirləşir. Birinci bizə nə lazımdır? İstifadəçidən onun çəkisini və boyun uzunluğunu öyrənmək. Düzdür? Ona görə gəlin burada. Çəki bərabərdir. Bir çəki dəyişən düzəldək. Float ya da daha sonra isə istifadəçidən soracaq. Zəhmət olmasa çəkinizi qeyd edin. Burada kilogram yazar ki, istifadəçi şey kilogramda olduğunu bilsin. Daha sonra yazar, boy bərabərdir yazar. Float metrdə olduğuna görə, mən float yazsam daha yaxşı olur. Input və qeyd edir ki, zəhmət olmasa, boyunluğu tamam, bu iki etabı, iki datanı götürəndən sonra boy və çəkinin bunları istifadəçidən aldıqdan sonra bizim növbəti etamımız nədir? Biz istifadəçinin BMI-ni, bədən çəki indeksinin hansı qiymətlə bərabər olduğunu hesablamamız lazımdır. Bunu yazaq ki, yəni bir BMI dəyişən yazaq və onu nəyə bərabər edəcəyik? Çəki bölünsün boyun kvadratı. Keçən dərsinizdə hatırlayırsa boyun kvadratı, hərsa bir dəyişən kvadratı eləmək üçün biz iki vurma işarəsini istifadə edirik. İndi üçün gəlin sadəcə BMI ekranı çıxarda görək ekranda nə göstərir. Məsəl üçün,
Diyor ki çeki olsun 80, boy da olsun 1.72. Lan eliye 27.04 mantıklı adet. Mantıklı bir cevap oldu. Demek ki hala ki biz doğru yoldayız. Tamam. BMI hesabladık. BMI hesabladıktan sonra bizim de sonuncu işimiz nedir? Bu istifadəçilerin hansı grupa, hansı kateqoriyaya aid olduğunu təyin eləmək. Ve bu təyin eləmək için de bizi tabii ki ne lazımdır? If else statementlerden ve en son elif'den istifadə eləmək ki biz bunu şərtlərini bilək. Birinci nədir şərtimiz? Baxaq 18.5'den ve aşağı yazılanda onun aşağı çekili olduğunu bildirməliyik. Yazaq ki if BMI kiçildir 18.5. Bir de bunu burada ihtiyac yoxdur, ama bunu da göstereyim. Fikir verdiyse dostlar, bunu geydirdim sonra. BMI'miz belə çox uzun bir, onun neçə rəqəmli olan bir rəqəm kimi bitdi. Eğer istəyirsə bu sərgəli görsənsin, Python'da round deyilən bir funksiya var. Aldığınız yerde round'a örtürsünüz. Round'da iki dənə parametre var. Birinci ədəd, yəni hansı ədəddirsə, məsəl üçün bu ədəddir. İkinci isə nöqtədən sonra neçə dənə rəqəmin göstərməyini istəyirsiniz. Məsəl üçün, mən burada 2 yazsam, təzdən alınca, deyək ki, 80 olsun, 1.72 yaza. Print eləməyi unutdum. Print BMI. Lan eləyək təzdən, 80 və 1.72 yazsam, 27.04. Bu şekilde daha sərgəli görsənəcək. Düzdür, if else statement'ına heç bir təsir göstermeyecek, ama yine de sərgəli görsənmək için bu round funksiyasını istifadə edə bilərsiniz. Tamam, qaynaq şərtlərimizə ne deyir? Birinci yazıq if BMI kiçikdir. 18.5'dəndirsə, biz burada ne yazıq? Print, gəl H-string yazıq. String BMI, BMI'ni qeyd edək orada. Bu kadar. Ve kategoriya aşağı çıkıyor. Bu birinci şartımız. İkinci şartımız neydi? 18, 5 ve 25 arası. Yazalım ki if BMI böyle beraber 18.5 and BMI kiçikli beraber 25 olarsa print yukarıdakini copy paste edeyim. Ctrl-C, Ctrl-V ve kategoriyanın adını değişik. Hansı kategori? Normal şekilde. Üçüncü şartımız. Bu arada doktor, bilmiyorum bunu belirledim yok. Elif'i istediğimiz kadar yazabilirsiniz. If ve else bir şart dahilinde bir defa istifade edirsiniz. Yani bu iç içe if'lerle karıştırın. Bu artık teze bir şey. Bir şart daxilində bir dəfə if-dən və else-dən istifadə edirik. Amma digər şərtləri yazmaq üçün biz else-dən istifadə edirik. If BMI necə oldu? 25-dən 30. Yazaq ki, böyüdü 25-dən and BMI kiçikdir bərabər 30-dandırsa bunu yazırıq. Print qeyd edirik. BMI-niz bu qədərdir və daxil olduğu qrupda artıq çəkilmişdir. Ve sonuncu şartımızda da eğer bunlar hiçbir ödənməzsə sonra artık biz bilirik ki onun daxil olduğu kateqoriya ability kateqoriyasıdır. Tamam. Şartlarımızı yazdıq. Gəlin de proqramımızı yoxlayaq ve görək ki həqiqətən düz çalışır mı proqram yoxsa yox. 10 dakika meetingimiz bitəcək. Tamam. 10 dakika sonra yeniden qayıdaq. Deməli bunu run edək. Dedikdə mənim çəkim 80-dir. Mənim də 1.72-dir. Bəli. Mənim BMI'm 27.04 demiş və buradan da məlum oldu ki, mən artıq çəkilmişim. Bu da BMI hesablayanımız və biz burada bir if'dən və iki elif'dən istifadə edirik. Çünki kateqoriyalarımızın sayı, yəni yoxlayacağımız şərtlərin sayı çox imiş. Elə oldu. Nədən danışa bilərik? Gəlin if else hakkında öğrendi. İndi isə gəlin bir neçə if şərtindən danışın. Bir neçə if şərti nədir? Bir neçə if şərti oldu ki dostlar, yəni içi if yazmaq kimi deyil, içi if kimi yazmaq kimi deyil. İçi hər hansı müxtəlif şərtlər altında neyse yox, hansı müxtəlif şərtləri yoxlamaq üçün istifadə olunur. Deməli, gəlin burada fərqli bir senaryodan
Kural mesela için. Diyelim ki siz bir burger evine geçmişsiniz. Tam bir burger almak istiyorsunuz. Ve size farklı burger ölçülerinde farklı farklı kıymetleri təqdim olur. Gel işi sadeleştirelim. Sade olsun ki proqramın çok karşı olmasın. Mesela kişi ölçülü burgerler 5 manat olacak. Orta ölçülü 7 manat. Böyle ölçülü ise 10 manat. Ve eğer istifadəçi French fries kartofu fırı istiyorsa əlavə olarak 2 manat ödeyecek. İçki de istiyorsa əlavə olarak 1 manat da ümumi hesaba əlavə olacak. Bunu gəlin çalışaq yazma, başlayaq yazmağa çalışaq. Birinci bir welcome screen yazaq. Burger. Evine hoş geldiniz. Daha sonra menyunu göstererek istifadəçiyə yazaq ki, print, deməli, kiçik ölçülü. 5 yazayım. Orta ölçülü. Olsun, 7 yazayım. Ve böyle ölçülü. Belki olur, anlayacağım. Bir tane sual verebilirim. Aha, ver buyurun. Burada bu en yazarak biz en orta ölçülü sonra en Ha. büyük ölçülü. Ha tam Bu ama bunun bunu tam mənə olarak. ha tam indi zahir edirəm ben bunu mənə sınıf getirdim. Deməli dostlar bu slash n Python'da yeni sətrə keçmək üçün istifadə olunur. Məsəl üçün biz belə de yazabiliriz. Print böyük daha sonra da print yekli balaca. Düzdür. Bunları anlayacak. Böyük ve balaca her ikisi ayrı-ayrı sətirlerde göstereceğim. Ama biz bunu bir tane printin içinde yazmak istediysen slash n deyilən bir backslash ve n'den istifade edilir. Backslash'ın yeni sətri keçmek için. Ben burada da balaca yazsam en nəticəni alacağım. Böyük yazıp daha sonra yeni sətri keçip balacanı göstereceğim. Burada t yazsam isə tabdır. Tab üçün istifadə olunur. Yəni bir tabın koyduğu boşluk kadar boşluk koyup daha sonra növbəti sözü printdə qeyd. Aydın oldu? Çok sağ olun. Tamam. Devam edelim. Ve böyük ölçünü de qeyd edelim. Ve deyelim ki, eğer price istesinler, əlavə olarak yazın. Ve içki de istesinler, plus bir azın. Yani ümumi ödənişe bir azın da əlavə olur. Bunu run edelim. Tabii ki, her şey normal qaydasında görsənir. Minimum buradadır. Tamam, her şey qaydasında. İlk önce biz istifadəçidən ne istəyəcəyik? Hansı ölçülü burgerini istəməsin? Düz mü? Ya da ölçü bərabərdir. Input. Ve burada geyilir. Zəhmət olmasa ölçünü daxil edin. Deyək ki, yazaq küçük üçün S yazsınlar. Orta üçün M. Böyük üçün L. Bu hərflər daxildir. Və istifadəçimiz deyir ki, bunlar daxildir. İndi doğru, keçən dərsdə yadınızda mən stringlərdə nöqtə upper, nöqtə lower göstərmişdim ki, hərflər böyüdür və yaxud da hərflər balacaşdır. Biz istifadəçi demişik ki, məsəl üçün, balaca S və yaxud da balaca M, balaca L hərfini daxil etsin. Amma istifadəçi fərqli forma daxil edə bilər. Məsələn, böyük S yaza bilər, balaca S yaza bilər. Və if else statementlərində bu şərtlər çox önəmlidir. Məsəl üçün, if ölçü bərabərdir, böyük S yazmaq ayrı şərtdir. If ölçü bərabərdir, balaca S yazmaq, onlar tamam fərqli-fərqli şərtlər. Ona görə də bir de lazımdır yazmaq if ölçü nöqtə lower. Yəni, istifadəçi nə daxil eləsə, biz onu birinci kiçik hərfə çevirək. Daha sonra yoxlayaq. Bu əgər S-ə, bundan əvvəl bir şey getirdik. Burada görürsünüz ki, birinci burgerin ölçüsüne uygun qiymət təyin olunub. Daha sonra fries veya içki istəsə, həmin ümumi ödənişə əlavə olunacaq burgerin ölçüsü. Gəlin ümumi ödəniş deyilən bir növ variable düzəldək. Və onun qiymətini hələ ki sıfıra təyin edək. Yəni, indi üçün, yəni heç nə qədər sifariş eləməyibsə, onun ümumi edici ödənişi hələ indi üçün sıfırdır. Əgər istifadəçi S daxil edibsə, biz yazırıq ki, kiçik ölçülü burger. Ve daha sonra yazırız.
Ümumi ödəniş bərabər de 5. Yəni, ümumi ödəniş artıq biz qiymətini 5 təyin elədik. Daha sonra ikinci şərtimiz nədir? Ölçü nöqtə lower bərabərdir. M isə bir yazırım. Print. Orta ölçülü burger. Və yazırım. Ümumi ödəniş 7 azını bərabər. Və bir dənə də şərt yazaq. Elif ölçü nöqtə lower bərabərdir. L isə yazaq print böyük ölçülü burger və ümumi ödənişimiz isə nəyə bərabərdir? Ona bərabərdir. İndi deyə bilərsiniz ki, mən sonuncu şərt olduğuna görə niyə görə else yazmadınız? Çünki else-də artıq istifadəçi başqa hərflər daxil edə bilər. F, A, nə bilim, əli təsadüfən də səhv bir hərf daxil edə bilər. Bu şərtlərdə isə biz istifadəçiyə bildirməliyik ki, bir gün seçim etmək. Və da belə yazmaya yapırlar. Daxil etdiyimiz hərf doğru deyil. Yəni, istifadəçi səhv hərf basa artıq bilmər. Gəlin, indi üçün hərəli yazaq. Print sizin ümumi ödəniş. Bunu F string edək. Ümumi ödəniş bərabər. Ümumi ödənişi bərabər. İndi gəl yoxlayaq hərə görə price-sız və yaxud da içkisiz. Sadəcə biz hansı burger ölçüsünü daxil edəndə proqramımız düzgün çalışırmı yoxdur? Run eləyək. Deyək ki, mən else istəyirəm. Sizin ümumi ödəniş anasın. Doğru göstərdi. Və hətta fikir verirsəm, mən böyük L hərfi yazdım. Halbuki kiçik S hərfi yazmalıydım. Bir dənə də böyük S hərfi yazıram. Sizin ümumi ödəniş 5 asın. Hərli proqramımız düzgün çalışır. İndi burada niyə bir neçə if şərtini biz istifadə edin, göstərək, onu izah edeyim. Artıq dostlar, burgerin ümumi ödəniş qiyməti hazırdır, bəllidir. Amma biz dəqiq bilmirik ki, bu istifadəçi fries götürəcək, götürməyəcək, içki götürəcək, götürməyəcək. Mənim həmin bu fries və içkini bu birinci ifin şərtlərinə, birinci şərtlərə daxil eləmək məntiqsiz olar. Nəyə görə? Çünki o qədər fərqli kombinasiyalı ola bilər ki, məsəl üçün, istifadəçi S ölçülü sifariş edər, içki istəyər, fries istəməz və yaxud da fries istəyər, içki istəməz. Bunların hamısını bir-bir fərqli-fərqli elflərdə yazmaq çox uzun, yorucu, hətta mümkünsüz ola bilər ki, biz bütün kombinasiyaları oturub fikirləşə bilməliyik. Ona görə biz burada ikinci şərti daxil edəcəyik. Yəni, istifadəçi fries istəyir, yoxsa istəmir. Bir dəqiqədə az qal dərsimizdə. Məncə dərsdən ayrılaq, təzdən qoşulaq, rahatlaq, davam edəcəyik. Dərsdən qoşuldu. Davam edək dərsimizə. 10 dəqiqə də keçək. Daha sonra 8-20-də istirahat götürürük 10 dəqiqə. Deməli, nədən danışırıq dostlar? Tamam. Ümumi dəyişimiz artıq bəllidir. Bizə növbəti şərt nə lazımdır dostlar? İstifadəçinin price götürüb götürməyəcək. Bunun üçün biz birinci nə eləməli? İstifadəçidən bunu soruşmalıyıq. Yazaq price bərabərdir. Input. Əlavə olaraq price istəyirsiniz.
A veya yol yazdım. Onu sağladım. Ve təbii ki, yeniden bir istifadəçi tam görünebilmeli. İstifadəçi onu H'ni yoxu, farklı formalarda yaza bilər. Böyük kişi H'lerine göre. Ona göre biz yazdık if price nokta lower beraberdir. H olarsa, yani istifadəçi H qeyd edersen, onda ne yürüdüksa, ümumi ödənişimiz ne idisə, onun üstüne 2 azını da ala bilirik. Yəni keçən dərsdən bu üstə qədər bərabərdir, xatırlayırsınız. Yox, əgər eləməzsə, heç bir şey eləməyə ehtiyac yox. Else şərtimiz yoxdur. Biz buradaki if'i else'siz qoya bilərik. Çünki ikinci bir situasiya yox. Yəni ikinci bir situasiyada heç bir şey baş verməyəcək. Ona görə onu boş verə bilərik. Və ikinci şərtimiz nədir? İstifadəçinin içki içib içməyəcəyini, yəni o, əlavə olaraq içki istəyib istəməyəcəyini soruşur. Bunu da təbii ki, birinci nə eləmək lazımdır? İstifadəçi onu input eləmək istəmək. İçki yazar, input. Və qeyd edək. Əlavə olaraq içki istəyirsin. Hə? Və ya? Yox. Yazın. Və bunu da qeyd elədik. Və bundan sonra əgər yoxdur if içki nöqtə olur bərabərdir H olarsa o zaman ümumi ödənişimizin üzərinə bir az yenidə əlavə etmiş olur. Deməli, burada biz birinci ne elədik? Birinci istifadəçidən hansı ölçülü burgerini sifariş etdiyini soruşduq. Daha sonra ona əsasən ümumi ödənişimizə bir qiymət təyin edilir. Məsəl üçün, 2 ölçülü olarsa 5 azeyn və yaxud da böyük ölçülü olarsa 10 azeyn qiymət təyin edilir. Və daha sonra istifadəçidən içki və French fries istədiyini soruşduq. Yəni, bunları da istəyirmi? Əlavə olaraq bunu da əlavə edəymişəm. Və bu zaman biz artıq fərqli-fərqli iflər yazmaq məcburiyyətindəyik. Bayaq qeyd etdiyim kimi, biz bunu bir şərtin içərisində yazsaq, xeyli sayda kombinasiyalar var ki, biz bunun hamısını düşünüb bitirə bilməliyik. Ona görə ikinci dəfə pricing üçün və üçüncü dəfə içki üçün ayrıca bir şərt yazırıq ki, bu həqiqətən də biz bilək ki, price istəyir ya yox. Və burada da əgər price istəyirsə, hər qeyd edibsə, ümumi ödənişimiz üzərinə 2 azeyn əlavə edirik. Artıq burada ümumi ödənişimiz yenilənir qiyməti. Deyək ki, burada 7 azeyn idisə, burada artıq bu şərt H olduğu təqdirdə onun qiyməti 9 azeyn olacaq. Və eyni ilə indi qayda ilə də içki də aiddir. Burada artıq 9 azeyn deyək ki, burada H deyib. Və 9 azeyn buradaki şərti yoxlayanda, əgər burada istifadəçi içki də istəyirsə əlavə olaraq, onun ümumi ödənişin üzərinə 1 azeyn əlavə olunacaq. Və yekunda bizim yazmalı olduğumuz print sizin ümumi ödəniş ödəniş yazalım. Ümumi ödəniş. Bunun qabağına da eksik koymalı. Ümumi ödəniş. Tamam. İndi qaldı bizim proqramı test edelim. Görün, həqiqətən də düzgün çalışır mı, yoxsa edelim. Run eləyək. Deyək ki, mən istəyirəm orta ölçülü bir burger və price istəyirəm, amma içki istəmirəm. Ümumi ödənişim 9 azalmaq. Deməli, mən nə şərtlər dedim? Orta ölçülü burger sifariş elədim. 7 azeyn idi. Və price'i hər yazdım. Buna görə əlavə olur, 2 azeyn əlavə olundu. Amma içki istəmədiyimə görə 1742 9 eləyir və mənim də ümumi ödənişimin burada 9 olduğunu qeyd elədim. Gəlin bir tane de yazaq. Məsəl üçün nə yaza bilərik burada? Deyək ki, mən bu dəfə böyük ölçülü burger istəyirəm. İçki də istəyirəm. Price də istəyirəm. Bu dəfə də yoxlayaq. Deməli, böyük ölçülü burgerin qiyməti 10 azeyn idi. İçki 2 və price 2, içki də 1 manat olduğuna görə mənim ümumi ödənişimə qədər olmalıdır. 13 azeyn olmalıdır və 13 azeyn də burada mənim ümumi şərtimdə qeyd olunur. If statementları haqqında bu qədər dostlar. If else statementlarından öyrənə biləcəyimiz yəni ümumi qaydalar bunlar idi.
Bir daha üstünden gidelim. Deməli, birinci biz neyle başladı? Sadə if else şərtin yazılmasını, yəni bir şərt daxilində if else'in yazılmasını göstərdik. Və ondan sonra bir misal baxdıq onun əsasında ədədin küt veya tək olduğunu belirləmək üçün. Daha sonra if'in içərisində digər bir if'in yazılmasını baxdıq. Və yaxud da buna nested if deyirlər. Və daha sonra baxdıq elif'e. Yəni 2'dən artıq şərtimiz olduğu da biz else'dən istifadə edirik təbii ki. Və bu misalımızda qeyd edirdik ki, elif'i biz birinci dəfə istifadə edə bilərik. Yəni if və else sadəcə bir dəfə istifadə olunur. Bəzən elə şərtdə olur ki, else-dən istifadə edəmirik. Amma elif'dən bir neçə dəfə, bir və yaxud da bir neçə dəfə istifadə edə bilərik. Və sonda da sadə bir proqram hazırladıq ki, həmin proqramda bizim burger menüsünün ümumi qiymətini hesablayan bir proqram hazırladıq. Dostlar, if və else haqqında hər hansısa bir sualımız qaldı mı? Hər hansısa bir sual və yaxud da qalan bir nöqtə. Hayır, aydın. Alo. Heç bir sual yoxdursa, məncə artıq loop'lara başlaya bilərik. Loop'larda dərsimiz o kadar uzun deyil aslında, ama biraz loop'lardan danışıb, daha sonra istirahata gidip qaydan devam edelim. Deməli, loop'lar nə üçün istifadə olunur dostlar? Loop'lar hər hansısa bir təkrarlanan bir prosedur üçün istifadə olunur. Bunu sadə bir izahla verək. Necə sadə izahla verə bilərik? Deyək ki, sizin bir robotunuz var və siz hər gün o robotu bir task üçün, deyək ki, mağazaya gidip çörək almaq üçün proqramlayırsınız. Və mən mesela robotlara bütün əməliyyatlar bir-bir izah olunur. Məsəl üçün, evi tərk elə, mağazaya git, çörək al, ödəniş et, evə get. Və bu proqramı biz bir gün, 2 gün, 3 gün eləyə bilərik. Bəlkə də bu bizi yormaz. Ama davamlı olarak her gün eyni şeyi təkrarlasaq, bu bizi yorucu gələ bilər. Bunun hər hansı bir yol axtararıq ki, daim təkrarlanan işi biz her gün proqramlamayaq. Bu məsələdə bizə for loop'u kömək edir dostlar. For loop'un özelliği nədir? For loop'u tək loop'ların özelliği təkrarlanan hər hansı bir ardıcı olur üçün istifadə olunur. Və Python'da istifadə olunan loop'lar for loop'ları və while loop'lardır. For loop'un əsas özelliği təkrarlanan bir ardıcı olur üçündür. Amma while loop'un isə hər hansısa bir şərt doğru olduqda verilən prosesi yerinə yetirməsidir. For loop'un əsas 2 özelliği bunlar. Artıq sağ bildirir. Deyək ki dostlar, biz hər hansısa bir meyve adlarını çap eləmək istəyirik. Məsələn, sadə olsun ya da print alma. Print nar. Print meyve. İndi hər misal üçün 3 misal göz 3 nümunə göstərilmədi, amma bizim listimiz çox böyük də ola bilər də. Burada fikir verirsinizsə, təkrarlanan bir print funksiyası var. Bunu təkrar istifadə edir. Düzdür, deyə bilərsiniz, slash n yaza bilərəm, amma nəzərə alın ki, burada sadə 3 meyvadır. Deyək ki, bizim 100 meyvəli bir adları biz doldurmalıyıq. Buna görə biz for loopuna istifadə edəcəyik. İndi 8:20-dir. 10 dəqiqəlik istirahət eləyək. 8:30-da qayıdanda bu dediyim yəni təkrarlanan bir şey for loopuna necə əvəz eləyə bilərik, onu göstərəcəm. 10 dəqiqədən sonra dərsimizə davam edək.
Devam edelim dostlar. Demek neden başladık biz? Forluklarla başladık. Forluklarla başladık. Gedirdi ki, yani tekrarlanan bir şey. Daha kısa yollan, daha kısa kodla yazmamız mümkün. İndi dostlar biz her yeri listeler keçmemişik. Ona göre indi yazan bir sətir sizə qarşı gələ bilər, amma listləri keçin dərslərimizə qeyd elədim. Yəni listləri bir toplu kimi düşünə bilərsiniz. Yəni eyni data tipinə aid və yaxud da fərqli data tipinə aid toplular kimi düşünə bilərsiniz. Deyək ki, biz meyvələr listi düzəldirik indi. Meyvələr listini kvadrat mötərizdən istifadə edirik. Və burada yazıq alma. Armut, nar veya da balon diye. Böyle bir listimiz var. Yani gördüğünüz gibi listeler sadece mesela çünkü burada stringler farklı farklı stringlerin bir toplusu. Ve for loop'una istifade ederek diye ki bize talep olunur ki biz bu meyvelerin her birini ekranda, konsolda göstermeliyiz. Və bunu göstərmək üçün bizə ən optimal yol for loopundan istifadə eləməkdir. Biz bunu necə istifadə edə bilərik? Birinci olaraq ilk öncə yazmalı olduğumuz şey for açar sözdür. Daha sonra yazırıq meyvə, in, meyvələr. İndi bunu niyə belə yazdırırız? For meyvə, in, meyvələr o deməkdir ki, yəni meyvələr listindəki hər bir meyvə elementi üçün. Tamam mı? Yəni burada meyvə bir açar söz olarak yazmışam. Yəni bunu fırqla yaza bilərsiniz. Məcbur deyilsiniz meyvə yazmalı. Amma ikinci in yazdığım isə bu meyvələr listinə istinad edilir. Yəni meyvələr listində olan hər bir meyvəni yenidən qaytaralım. Meyvə edelim. Hər bir meyvə üçün nə elə? Və if else-da olduğu kimi for-da da bir indentation var. Indentation deməkdir. Yəni for loopundan sonra iki nokta koyduk. Daha sonra enter basanda yani burada bir boşluk yani. Bu boşluğun səbəbi odur ki yani yazacağımız sətir həmin bu for loopunun loopuna aid olan bir şey. Deyək ki nə etmək istəyirəm? Həmin meyvələri ekranda çap eləmək istəyirəm. Və daha sonra yazdım. Print meyvə. İndi bunu ayrılsak. Artıq bir print funksiyası bir dəfə işlətməklə və for loopunun köməklə mən bütün meyvə adlarını burada göstərə bildim. Elə demək. Burada fərqli situasiya da ola bilər əslində. Məsəl üçün, deyək ki, deyə bilərsiniz ki, print eləmək o qədər də çətin bir şey deyil də. Amma yenidirəm, düşünün ki, bizim listimizdə 100 dənə meyvə adı var və onu bir-bir oturub bizim printlə yazmağımız təbii ki, çox vaxt aparan bir şey olur. Ama farklı situasyonlar olabilir. Deyelim ki, bizim taskımız olabilir ki, bu meyve adlarını her birini böyütməliyik. Böyük hərfək çevirməliyik. Ve daha sonra onun yanına meyvəsi, mesela şimdi alma meyvəsi, armut meyvəsi, nar meyvəsi bu şekilde yazmalıyız. Onun için yine for meyvə, in meyvəmiz yazırıq. Yani bir daha qeyd edeyim. Meyvələr listindeki, bu listeki her bir meyve elementi için. Bu her bir element için yani. Alma için armut ve nar ve banan için. Şartımız neydi? Birinci, meyve elementini bütün hərflərini böyütmək. Yazırıq meyve upper. Daha sonra yazmalı bir meyvəsi. Alma meyvəsi, armut meyvəsi ve fərq yok. Meyvəsi olmasın, şirəsi olsun. Şirəsi daha qəşəng səslənir. Burada ne edirik biz? Burada iki əməliyyat yerinə yetirdik. Birinci, listdəki olan hər bir elementleri kiçik hərfdən böyük hərfə çevirdik və daha sonra ona bir string birləşdirdik. Və yenə də for loop-un vasitəsilə bizim işimiz daha rahatlaşdı. Biz məcbur olmadıq bunların hər birini əlimizdən bir böyüdək, bir-bir yazaq, daha sonra yanına şirə sözünü birləşdirək. For loop bizə burada da kömür edir. For loop-u dostlar təkcə listlərdə yox, stringlərdə də istifadə olunur. Məsəl üçün, deyək hər hansı bir söz verilib və həmin sözün içərisindəki hərfləri mən bir-bir göstərmək istəyirəm.
Məsəl üçün, alma sözündə olan hərflər bir-bir göstərməyə çalışmasıdır. Mən for loopundan istifadə edərək bunu icra edə bilərəm. Məsəl üçün, for, hərf, in, alma və daha sonra yaradıram print, hərf. Mən indi bunu rayon etsəm, alma sözünün içərisindəki nə qədər hərf var idi, nə qədər karakter var idisə, onun hər birini for loop vasitəsilə print edib ekranda göstərə bilirim. For loopunda bir məqamlardan biri break açar sözüdür. Break açar sözü for loopunu stop eləmək üçün, dayandırmaq üçün istifadə olunur. Yəni, biz breakdən istifadə ediriksə, həmin anda o for loop artıq dayanır. Bir situasiya düşünürəm, məsəl üçün. Deyək ki, bir ədədlər listimiz var və mən istəyirəm ki, həmin ədədlər ekranda çap olunsun, amma 4-ə çatanda artıq əməliyyat sonlandırılsın, davam etməsin. Bunu necə yaza bilərik? Birinci bir ədədlər listi düzəldəm. 1, 2, 3, 4, 5, 6, 7. Normalda heç bir şərt olmadan, ya, ekranda olan ədədləri, məsəl üçün, ədədlər, neyini? Ya vurub, deyək ki, hasını göstərək ekranda. Listələrdə olan bütün ədədləri vurub, 2 vurub ekranda nəticəni göstərmək istəyirəm. Bunu run eləyək. Normal şərtlər altında heç bir problemsiz 1-dən 7-yə qədər bütün ədədləri 2-yə vurdu və ekranda göstərəm. Amma deyək ki, mən istəyirəm ki, 4-ə çatanda mənim proqramım stop olsun. Artıq davam eləməsin. Onun üçün break deyilən bir ifadə var. Break ifadəsi for loopunu stop, yəni dayandırmaq üçün istifadə olunur. Bunu necə yaza bilərəm? Yaza bilərəm if ədəd bərabər 4-ə. Burada diqqət edəsəz, mən yenə 2 bərabərlikdən istifadə edirəm ki, if şərtini yoxlamaq üçün. Və daha sonra yazıram break. Yəni, 4-ə çatanda artıq mənim loopumu dayanır. Yox, əgər 4-də deyilsə, normalda print eləyib ədədlər göstərəcək. Yəni, biz bunu run eləyək. Gördüyünüz kimi, 1, 2, 3-ə qədər gəldi. Onların hər biri 2-yə vurdu və ekranda göstərdi. Amma 4-ə çatanda artıq break baş verdi. Heç yəni 5, 6, 7-yə belə dəymədi. 4-ə çatanda break açar sözünün vasitəsilə mənim for loopum artıq kəsildi. Ondan sonra mənim loopum deyək ki, dayandı. Amma belə bir situasiyanın rastlaşa bilərik ki, fərqli bir situasiya deyək. Məsəl üçün, 4-ə çatanda deyək ki, break eləməzsin. Amma məhz 4-ü daxil eləməsin. Yəni, 4-ə çatanda print ədədi 2-yə vurub ekranı göstərməyə icra eləməsin. Amma 1, 2, 3 və 5, 6, 7-ni bu prosesləri isə eləsin. Bunun üçün nədən istifadə olunursa? Bunun üçün continue açar sözündən istifadə olunur. Continue açar sözündən sözəliyi həmin situasiyada, yəni hansı şərtdə verilibsə, həmin şərtdə dayanır, stop eləyir, stop eləmir. Yəni, həmin şərtdə bir növ necə deyim, həmin şərti saxlayır, həmin şərti olur. Və daha sonra sonraki elementlərdə for loopunu işlətməyə davam edir. Yenə məsəl üçün, qaydaq ədədlər listini bilərdək. 1, 2, 3, 4, 5, 6, 7. Deməli, o ədəd, in ədədlər yazılır. Şərtimiz nəyib normalda? Ədədi çap eləmək. Daha doğrusu, ədədin kimisini. Ədədin kimisini çap eləmək. Amma yazıram ki, if ədəd 4-ə bərabərdirsə, continue. Gələn bunu belə yazıram. Continue yazar. Yuxarıda da yazıram. Tamam. 4-ə bərabər olanda continue eləsin. Amma elə olmasa, print ədəd qrupun 2. Bu continue ifadəsi burada bir növ belə başa düşə bilərik, özündən sonraki əməliyyatı stopluyur. Tam özündən sonra baş verəcək, nə baş verəcəkdirsə, onu stopluyur. Yəni, burada ədəd 4-ə bərabər olmasaydı bu şərtdən sonra normalda nə baş verəcəkdir? Ədədi 2-yə vuracaq, düzdürmü? Onu da ekranı çap eləyəcək. Amma ədəd 4-ə bərabər olduqda continue, yəni növbəti etap saxlayır. Və daha sonra təzdən loopun başına qayıdır, yenidən əməliyyatları icra eləməyə davam edir. Bunu anələsəm, görəcəm ki, 2, 4, 6, amma 4 yoxdur. Yəni, 8 yoxdur. Daha sonra yenidən 10, 12, 14 bu şəkildə davam edin.
Bu break ve continue fərqli özelliklerdir. Yani break ümumiyyətlə loop'u stop edir, ümumiyyətlə loop'u dayandırır. Ama continue ise özden sonraki ameliyatı dayandırıp daha sonra tezden yeniden loop'u başına kaydıran yerde kalan ameliyatları icra eləməyə devam edir. Müəyyən şərtlər daxil. Yani burada müəyyən bir şərt verilməlidir onun için. Sonra for loop'undan neden danışmak? Yine de onu çıxardım. Tamam. Sonra loop'larda neden danışabiliriz dostlar? Loop'larda range deyilən bir funksiya var. Bu range deyilən bir funksiya dostlar, eğer nesil verilmezse, her hansı bir arzılığı verilmezse sıfırdan yazılan ədədə qədər bir-bir artmağla ədədlər toplusu verir bizə. Bunu belə başa düşə bilərik. Məsəl üçün, yazan ki for, ədəd. Yadırlarsa, mən burada ədədlər listini ayrıca olarak düzeltmiştim. Düzdür mü? Ama deyir ki, mən çox büyük bir list istəyirəm düzeltmək. Sıfırdan yüzə qədər deyir ki. Və onu bir əlinlə yazmaq məcburiyyətində deyiləm. Python bizə range deyilən bir funksiya verir ki, bu range funksiyası vasitəsilə sıfırdan müəyyən bir ədədə qədər bir-bir artmaqla biz həmin ədədləri əldə edə bilərik. Məsəl üçün, yazar ki, for ədəd in range. Bunun içərisində sadəcə 10 yazıram. Və yazıram print ədəd. Düzdür. Və bunu run edəndə range funksiyası nəyindədir? Sıfırdan sıfıra daxil. 10-a qədər. Ama burada yazılan ədəd daxil olur. 9. Ən sonuncu yəni bir vahid az olur. Ondan bir vahid azala azala mənə həmin ədədləri ekranda göstərmişim. Bu range funksiyasında biz aslında başlangıç qiyməti də, son qiyməti də və addım sayını belə də göstərə bilərik. Məsəl üçün, gəlin yazaq sadəcə son və başlangıç qiyməti. For ədəd in range. Məsəl üçün, 2-dən 10-a qədər. Yazın print ədəd rəqəm. 2-ni yenə də daxil eləyəcək. Yəni, ama onu yenə daxil eləməyəcək. 2-dən 10-a qədər yenə də bir-bir artan ardıcıllıqla mənə həmin ədədləri göstərəcək. Və hətta biz range funksiyası vasitəsilə addım sayını belə göstərə bilərik. Məsəl üçün, for ədəd in range yazır. 2-dən 10-a qədər 3 addımla yazır. Print ədəd yazsaram. Görəcəm ki, 2, 5, 8. 2-dən 10-a qədər ədədləri 3-3 artan ardıcıllıqla mənə qaytardı. Range funksiyasının bu özəlliyi də var. Həm ümumiyyətlə, heç bir, sadəcə bir qiymət yazılarsa sıfırdan həmin ədədə qədər, iki ədəd yazılarsa həmin ədədlərin arasında, ama birinci daxil olur, ikinci daxil olur. Üç dənə verilərsə, üçüncü olan isə addım olaraq, yəni neçə-neçə addım olaraq davam eləmək üçün sıfırdan olur. Sonra loop'lar haqqında bir məqamı qeyd edeyim. Biz iç-içə loop'lar deyəcə bilərik. Necə bir misal göstərə bilərəm iç-içə loop'lar yazılmasa? Deyək ki, məndə masalar var və nömrələr var. Mən istəyirəm ki, həmin masaları həmin nömrələrə uyğun birləşdirim. Məsəl üçün, deyək ki, rəqəmlərin 1-dən 4-ə qədər dəyişir. Masa adlarında A, B, C, D. Və mən istəyirəm ki, onlardan 1A, 1B, 1C, 1D və yaxud da 2A, 2B, 2C bu şəkildə onları birləşdirərək mən bir şəbəkə, bir necə deyim, sos adları düzəldim. Tamam. Bunu necə eləyə bilərik dostlar? Bunu iç-içə looplar yazmanın eləmək mümkündür. Məsəl üçün, gəlin yazaq nömrələr. Bərabər. 1, 2, 3, 4. Və daha sonra masalar yazaq. Olsun A, B və C. Taskım neydi? Bunları her bir nömrəsinə uyğun 3 masa, yəni 1A, 1B, 1C, 2A, 2B, 2C bu şəkildə düzəldim. Düzdür mü? Birinci mənə nə nömrə lazımdır? Birinci nömrələrlə mən loop'lara girməliyəm. Yəni for nömrə in nömrələr yazıb. Daha sonra print nömrə eləsəm. Normal 1-dən 4-ə qədər burada yazdığım bütün ədədləri görəcəm. Amma mənə biraz daha lazım. İkinci loop'a ihtiyacım var. Neye göre? Çünkü ben masaları da onları birleştirmek istiyorum. Daha ona göre ne yazıram? Yazıram for masa in masalar. İkinci loop'umu yazdım.
Daha sonra yazıram print f string. Burada yazıram nömrəni ve burada yazıram masanı. Burası ise görəcəm ki 1 ABC, 2 ABC, 3 ve 4 bu şekilde düzdür. İndi burada işləmə necə baş verir dostlar onu izah edeyim. Birinci başlayır bir ədədindən. Bir ədədini götürür. Daha sonra daxil olur loopa. İkinci loop. Bu şərtə daxil olur birinci loopdan sonra. Bu şərtə daxil olanda görür ki burada bir dənə loop var. Masalar. Daha sonra buradan bir dənə masanı götürür. Yəni A'nı götürür. Və daha sonra onları ekrana çap edir. Nömrəsini və masasını. Daha sonra buradan çıxmır bu loopdan. Çünki masalardakı masalardakı ədəm olan masa adları hər yerdə bitmir də. Ona görə onun içərisindən çıxmır. Daha sonra gedir B-ni və C-ni də eyni nömrə üçün yazır. Daha sonra qayıdır başdakı loop. Keçir 2-yə. 2-yə keçəndən sonra yenə də düşür. Bu loopun içərisinə girir. İkinci masalarda olan bütün masaları birləşdirir 2A, 2B, 2C və bu şəkildə bu format davam edir. Buna da deyirlər iç-içə looplar. Tamam mı? Və bir dənə məsələni qeyd edeyim dostlar. For loopu yazırıqsa yadda saxlamaq lazım ki for loopun içərisində biz heç vaxt boş qoya bilmərik. Məsəl üçün yazıb for ədəd in range 10 yazıb belə qoyub daha sonra eləyib run eləyə bilmərik. Amma hər hansı bir situasiyada biz əgər istəyiriksə ki, for loopun içərisini boş qoyaraq, onda pass deyilən bir ifadə var. Pass açar sözü. Pass açar sözü loopumuzda hər hansı bir əməliyyat eləməsək belə, onun içərisini boş qoymağımıza icazə verir. Məsələn, for ədəd in range yazır. Deyək ki, bunu yazsam. Və daha sonra növbəni pass yazsam, artıq mən burada heç bir xəta ilə rastlaşmayacağım. Çünki pass funksiyası məcazı verir ki, mən bu pool loopunun içərisini boş qoyum. Növbət dərslərimizdə funksiyaları falan keçəndə də biz eyni situasiyalarla rastlaşacağıq. For loop haqqında bu qədər. İndi keçək while loopuna. While loopu niyə görə istifadə olunur? Fikir verirsə də. Aha, bəli, bəli, buyurun. Bəlkə yazdığımız kodda biz ancaq 1A, məsələn 2A, ancaq A'lar üçün olan misalı yazsaydık, necə yazacaqdı? Hə, 1A, 2A bu formada deyirsiniz. Ya da 1A, 2B, 4C məsələn belə. 1A, 2B, 4C. 1A, 2B, 3C demək istəyirsiniz. 3C, bəli, olsun. Hə, o formada yazmaq istəsək. Formada yazmaq istəsək, onda məncə, onda bu şəkildə yazmaq olacaq məncə. For masa, in masalar, for nömrə, in nömrələr, print, f-string yazsa, bu nömrəni qeyd edin, burada masalı yazsa, bir onda məncə bizə iki loopa ehtiyac qalmayacaq. Onu fikirləşimlə yazmalılar. Ama bunun için bizden ancak while loop'a ihtiyacımız olacak. File, 2, 3, 4.
Ama bu düşünüp hani bir keşif size diyeceğim. Tamam, şimdi dersimize devam edelim. Eğer 1A, 2B, 3C bu formada yazmak isterse sonunda while loop'una da ihtiyacı olacak. While loop'una geçmem bir şey diye. Biraz karşılığı sebep olacak. Ama burada sol sayına uygun burada. Çünkü 3 tane 1A, 2B, 3C formasında yazmışsa 1A, 2B, 3C formasında yani. D'nin de yazsa mesela şunun diye ki. Burada D'nin de giydirirsen. Sonra. Sıraları buradan gezdirdim. Ay birinci bir verdim. Burada artık dörtten kişiydi beraber yazmalı. Yazsam 1 A 2 B 3 C 4 D bu formada verdim. Siz bu formada istediniz. Böyle formada olmasın. Ben. Tamam, böyle yazma olur. Ama while loop'una ihtiyacı olacak. Olacak. Tamam. Tamam. Demek devam edelim dersimize. Başlayalım while loop'una. For loop'unda dostlar fikir verdiysem demeli ne oldu? Her hansısa bir ardıcılığı, her hansısa bir list, range, neyse bir aralığında olan bir ardıcılığın içerisinde bir iş görüldü. Ama ben ne olabilir ki biz hansısa bir ardıcılığa göre yok, hansısa bir şart dahilinde, neyse bir şart doğru olarsa her hansısa bir prosedürü tekrarlamak isteyelim. Ve buna göre biz bu şartlar dahil. Biz for loop'undan yok, while loop'undan istifade edelim. While loop'u herhangi bir şart doğru oldukça işleyen bir loop'tu. Yani içerisindeki ameliyatları yerine getiren bir loop. Mesela şu, bir de ona kadar adetleri çap edemek için biz for loop'undan normalde bir list. For i in range. Olmazsa. Range. Hatta ona kadar istəyirsə 11 yapmalıyım. Daha neyse, yani bir de ona kadar olan adetleri bize ekranı çap edecek. Düz mü? İndi gelen eyni şartı while loop ile yazılan sonuçlar. Yani while loop ile biz bunu necə edelim? While loop ile demek ki bize birinci ilkin şart lazım. Diyelim ki mesela şu i 1'e beraber. Daha sonra yazırız while i kiçiydi, beraberdi onunla. Bu şart ne demektir? Yani ay ne kadar ki ay adadı, ne kadar ki ondan kişi beraberdirse bunun içerisinde olan ameliyatları yenitirme devam edin. Mənim ameliyatım birinci? Ay ekranda print edilmek, düz değil mi? Ekranda ay göstermek. İkinci ameliyatım nedir? Ay üzerine bir gelmek. Yani ayı bir vahid artırmak. İndi ben bunu ay desem. Birden ona kadar ne kadar ki bu şart doğrudur. Ameliyatları yerine getirmeye devam edecek. Print edecek, bir vahid artıracak. Print edecek, bir vahid artıracak. Bunu while loop'un yazılış şartı. Demek ki while loop'un for loop'un fark neydi? While loop'unda for loop'unda her hansı bir ardıcılı olmalı idealimizde, ama while loop'unda ise her hansı bir şart dahilinde biz ameliyatları yerine getiriyoruz. For loop'unda olduğu kimi dostlar? While loop'unda da biz aynı kaydının break'ten ve continue'dan istifade edebiliriz. Mesela şöyle diyelim ki ben istiyorum ona kadar rəqəmləri çap edeyim ekranda. Ama 5'e beraber olan da diyelim ki break edeyim, kodumu stoplayayım. Ne yazıram? I beraber bir yazıram. Daha sonra yazıram while i kiçiydi onunla. Ne kadar ki kiçiydi beraber onunla. Bu şekilde devam edelim. Daha sonra yazıram. Ay 5'e beraber olan da ay kıymeti. Break edelim. Ama ay 5'e beraber değilse normalde ne diyeyim? Print edeyim. Daha sonra ise ay bir vahid arttırayım. Şimdi bu kodu ailesem. Ben göreceğim ki 4'e kadar tüm ameliyatlar yerine getiriyor. Yani bir vahid arttırıp onun ekranını çap edememe ben görüyorum. Ama ay 5'e beraber ne baş verdi? Break oldu. Yani artık ve 5'e beraber oldu artık. Ben kodum çalışmadı. Herhalde.
Və eyni ilə də continue-da biz bu formada istifadə edə bilərik. Continue-da bu formada istifadə etməyimiz mümkündür. Məsəl üçün, yəni, deyək ki, ay bərabər 1-ə. Continue-da şərtimiz nədir? Hansısa bir şərt doğru olduqda, ondan sonraki etap saxlayır, ama loopu təzdən başdan qayıdır. While ay kiçikdir bərabər, ondan kiçikdir bərabər olarsa. Yazırım. Neynəsin deyək ki? Print ailəsin. Yox, gəl belə yazmaq. Gəl yazaq ki, nə vaxt stop edəsin. If ay bərabərdir 5 olarsa, o zaman continue edəsin. Yəni, etap saxlasın. Ama olmadığı təqdirdə ay üst bərabərdir 1 olsun. Print ay olsun. Ve daha sonra ay üst bərabərdir 1 olsun. Bunu run edək. Birden burada niye göre hata baş verdi? Çünkü özünden sonra bir ameliyatı saxlamalıyım. Onda ben birinci print ay plus bir ifade yazmalıyım. Ben buldum. Ay, kötü alabilir ya sağ maalesef. Yani bir işledim. Çünkü continue'dan sonra bir şart stop edebilirdi. Ona göre iki şart yazanda hata rastlaştı. Ay bir vahid artırdı. Daha sonra print edildi. Bu da while loopları hakkında. İndi neden danışabiliriz dostlar? Gel biraz tətbiqindən danışalım. Çünkü böyle sadə izahlar anlamak için başlanmak için yaxşıdır. İndi gəlin real bir məsələ ətrafında işləməyə çalışırıq. Deyək ki, nə eləməyə çalışırıq dostlar? Biz istəyirik ki, tələbələr yaşlarını soruşaq və tələbələrin yaşları əsasında olan ortalama yaşını hesablayaq. Amma neçə tələbə var? Onu bilmirik. Yəni, en sayda tələbə ola bilər. Bunun üçün nə eləməliyik birinci biz? Tələbələrin yaşlarını alıp onlar hansısa bir qiymət şeklinde saxlamalıdır. Düzdür mü? Yadınızda mən demiştim ki, split funksiyası ayırır. Ayırma anlamı ayırır və onları bir list qiymətində yazır. Məsəl üçün, deyək ki, tələbələrin yaşı yazsam. Bərabər. Mümkün kimi götürsəm. Rəhmət bərabər. Yaşlar. Tələbələrin. Yaşlarını. Gedim. Və default olaraq split funksiyasında boşluqlarla ayrılır. Yəni biz boşluq qoyaraq tələbələrin yaşlarını qeyd etsək, onları ayıracaq. Daha sonra print yazıb. Sadəcə tələbələrin yaşlarını yoxlayalım indi. Run edək. Deyək ki 21, 22 və 18. Run etsək, həmin tələbələrin yaşlarını ayırıb hər birini bir element kimi listə daxil edəcək. Tamam. Tələbələrin yaşlarını götürdük. Bundan sonra bizim ilk işimiz nədir? Tələbələrin yaşlarını birinci integer çevirmək. Çünki fikir verirsəniz, burada tələbələrin yaşları tək dırnaqla yazılır. Nəyə görə? Çünki inputdan bunlar string formatında gəlirlər. Və daha sonra bizə lazımdır ki, biz bunları bir cəmə yazaq ki, bir hansısa bir cəm dəyişəninə əlavə eləyək ki, sonda bunların ortalama yaşını hesabla. Çünki ortalama nədir? Bütün yaşlarını toplayıb, tələbələrin sayına qədərsə, onu həmin sayı bölürük və beləliklə ortalama yaş alırıq. Onun üçün gəlin bir top. Deməli yazaq ki, toplam yaş deyilən bir dəyişən üzərində yazaq. Bunu sıfıra qeyd edelim. Hələ ki, toplam dəyişən toplam yaş. Toplam yaş deyilən bir dəyişən daxil elədik və onu sıfıra bərabər elədik. Daha sonra nə etməliyik? Hər bir yaş elementi üçün, yəni bu yaş tələbələrin yaşı listindəki olan hər bir yaş elementini integer çevirməliyik string formatında. Daha sonra toplam yaşı əlavə etməliyik. Bunun üçün biz for istifadə edə bilərik.
Bu yaş, tələbələrin yaşı. Birinci neyini yazırıq? Yaş bərabərdir. Integer. Yaş. Yəni, bu yaşı integer formatına çevirdim. Sonra təzədən yaş dəyişənini bərabərdim. Daha sonra yazdım? Toplam yaş plus bərabərdir. Yaş. Tamam mı? Gəlin sadece bunu tamamlayandan sonra toplam yaşımıza bakalım. Görev proqramını düzgün çalışırım. Deyək 21, 22 və 20 olsun. Bunların cəmi 63 ədədidir. Yoxlaya, tamam, 63. Normal yaşımız, qiymətimiz olaraq qalır. Bu for loopundan bitirəndən sonra işimizi biz artık for loopundan çıxmalıyıq. Çünki tələbələrin yaşlarını çevirdik və əlavə elədik. Artık bizim for loop işimiz qalmadı. Daha sonra nə hesablayırıq? Ortalama yaşı. Ortalama yaşı isə, gəlin bir ortalama yaş deyilən bir dəyişən daxil edilir. Ortalama yaşımız nə bilir? Toplam yaşımız alınır. Bölünsün. Len, tələbələrin yaşı. Tələbələrin yaşı nə dostlar? Listi, düzdür mü? Keçən dərs xatırlayırsa, mən demişdim ki, len funksiyası listin, stringin uzunluğunu bizə qaytarır. Məsəl üçün, len, gəlin, yazaq, print. Len, tələbələrin sayı. Tələbələrin yaşı. Run edelim kodumuzu. Mesela 20, 21, 23, 18, 4 tərəfə daxil edelim. Görəcəm ki, bu funksiya print len tələbələrin yaş funksiyasına mənimle qayıtdı. 4 qayıtdı. Yəni len funksiyası listdəki olan elementlerin sayını da bizə qayıtladı. Yəni bu da tələbələrimizin sayına bərabər. Düzdür mü? Bunu da qeyd edelim. Və daha sonra bunları hesablayıp bitirəndən sonra ne edəməliyəm? Bir print funksiyası yazaq. Yazaq ki, tələbələrin ortalama yaşı belədir. Ortalama yaş qədər. Və bunu run edək. Deyək ki, daxil edirik 20, 22 və 25. 63 tələbələrin ortalama yaşı hardasa məncə 21 olmalıdır. Yoxlayaq, tələbələrin ortalama yaşı 21.0. Hətta istəmiriksə biz bunu float belə nöqtəli formada olsun. Gəlin bunu integer-də çevirək hesablayandan sonra. Məsəl üçün olsun. 20, 18, 21. Run verək. Tələbələrin ortalama yaşı 19. Bunu for loopundan istifadə edərək biz tələbələrin ortalama yaşını hesablamış olduq. Gəlin daha bir sual işləyək. Bu dəfə amma sualımız biraz maraqlı olsun. Bu dəfə tələbələrin ortalama yaşını yox. Gəlin tələbələrin arasında ən yaşlı kimdirsə onu təyin edək. For loopundan istifadə edərik. Onu biz necə yaza bilərik? Gəlin fikirləşək. Birinci yenə də tələbələrin yaşı deyilən. Bir input daxil edirik. Input. Zəhmət olmadan. Tələbələrin yaşına bir daha sonra splitdən bunları ayırırıq. Boşluqlar. İndi burada dostlar biraz fikirləşmək lazımdır. Biz maksimum yaşı necə tanıdıq? Düz Python'da hazır funksiyalar var. Yəni mən print max tələbələrin yaşını qeyd eləsəm, integer-i çevirəndən sonra tələb. Onların arasındakı ən yaşlısı kimi sonra qaytarır. Amma gəlin fikirləşək. Özümüz düşünək ki, biz necə eləyə bilərik ki, ən yaşlı tələbənin bunların arasında tapa bilək. Belə bir yanaşma eləyə bilərik ki, bu məsələdə. Bir maksimum yaş adlı bir dəyişən ortaya qoysa, onun qiymətini sıfıra bərabər eləsin. İndi üçün, başlanğıc üçün. Və daha sonra hər bir yaşı yoxlayaq, yəni tələbələrin yaşında olan bütün yaşlardan hamısı bir-bir yoxlayaq. Əgər maksimum yaşından böyüdürsə, həmin o tələbənin yaşını maksimum yaş dəyişənində təyin edin. Ümid edirəm aydın oldu. Kodu yazalım, demə daha aydın görünəcək. Deməli, nə dedik? Dedik ki, maksimum yaş adlı bir dəyişən edirəm. Və onun başlanğıc üçün sıfır qoyaq. Və daha sonra tələbələrin yaşındakı bütün yaşları yoxlayaq. Hər birini yoxlayaq. Və şərt verək. If integer-i çevirəndən sonra maksimum yaşdan böyüdürsə, onda
maksimum yaşımı elə həmin qiymətə bərabər edir. Bəli. Sağ soruşmaq istəyirəm. Səs gəlir. Ha, neylədi? Həmin o yaşı, yəni hansı yaş idisə, onun maksimum yaş dəyişəni təyin elədi. Düzdür. Və bu loopdan çıxandan sonra yazır print. F-string-ə ən yaşlı tələbənin yaşı maksimum yaşı. İndi burada bu hissədə necə proses gedəcək mən izah edeyim. Gəlin bir dənə tələbələrin yaşı deyilən bir listə təsadüfi özümüz baxaq. Məsəl üçün 18, 34, 21, 22, 20. Deyək ki, belə bir listəmiz var. Burada nə baş verəcək? Birinci gələcək 18'e. 18'e bakacağım. Birinci onu integer'e çevireceğim burada. Ne olacak? Integer'e de. Daha sonra yoklayacağım. Bu 18 maksimum yaştan büyüdür mü? Yani normalde bir başlangıçta maksimum yaşımız neydi bizim? 0 idi. Öyle mi? Daha sonra böyük olduğuna göre 18 sıfırdan böyük olduğuna göre ne inerdi? Yazdı ki maksimum yaş artık 0 değil. Maksimum yaşının artan 18 indiği için. Daha sonra gidip ikinci şart. 34'ü yokluyor. Gel 34 tezden integer'ı çevirir. Baxır. 34 18'den büyüdür mü? Çünkü artık bu loop'un içerisindedir. Artık maksimum yaşı 18'dir. Baxır. Tamam. 34 18'den büyüdü. Ondan eniyir. Tezden bir daha değişmeyelim. Maksimum yaşın kıymeti değişir. 18'den 34'e. Bir daha sonra başka loop. Baxır. 21. Gel şart yok. 21 34'ten büyüdü mü? Elə deyil. Böyle değil. O zaman ne inir? Artık bu şart icra olunur. Çünkü if'in icra olunması için onun içerisindeki şart doğru olmalı. Böyle bütün hayatları yokluyor. Axırda maksimum yaş tabii ki alanda en büyük yaş olacak. Düzdür mü? Ve onu da eləyəndən sonra yazacak. En yaşlı tələbənin yaşı ekranda gösterir. Gəlin bunları da eləyək. Şərtlərimiz olduğu kimi orada olduğu kimi 34, 21, 22, 21. Run eləyək. Zaten araçlaşdıq. Bunu niyə görə? Bunu silmeli olacağım. Tamam. 18, 34, 21, 22, 21. Run Bin tutum karşısına int yazmalı değilsiniz. eləyək. Niye göre yazmadım? Çünkü burada çeviririm ona göre. Ona göre burada yazmamışım. Burada çeviririm. Aydın. Tamam. Ve buradan da şartlarımızdan göründüğü kimi 34 yaşlı olan tələbə ən yaşlı tələbə olarak qaytardı. Gəlin fərqli-fərqli situasiyalar qoyaq. Mesela ən yaşlı tələbənin birinci qoyaq. 34, 18, 20, 1, 22 yazar. Yeni düzgün işlədi. Sonda da verək. 18, 20, 22, 34 yazar. Burada da yani bütün şərtlərdə bu funksiyaya qədərdir. Yeni deyirəm, bunu kısa formada da yazmaq olar, ama belə misal formasında işləyəndə həm məntiqi düşüncəmizə kömək edir, həm də ki, yəni daha maraqlı olur. Böyle çalışmaya başlamayalım. Ve dersimiz bitmemiş. Bir tane de gel çalışma işleyelim. Fizbaz çalışması işleyeceğiz bu defa. Fizbaz çalışması nedir dostlar? Birden yüze kadar ədədler düzülecek. Birden yüze kadar düzülecek. Ve burada 3 şart olacak. Eğer ədəd 3'e bölünürsə, həmin ədədin yerine ekranda fiz çap olunacak. Eğer 5'e bölünürsə, onda baz yazılacak. Əgər həm 3-ə, həm 5-ə bölünürsə, onda fiz baz yazacaq. Yox, heç bir olmursa, sadəcə ədəd özü qeyd olunacaq. Mən onu burada şərtini başa da test edeyim. Çox tamam, ben ne yazmışam? Birdən 100-ə qədər ədədlərdə, əgər ədəd 3-ə bölünürsə, fiz, 5-ə bölünürsə, baz, hər ikisi bölünürsə, fiz baz sözünü, digər hallarda isə rəqəmin özünü çap eləmək lazımdır. Birinci işimiz nədir? Birden 100'e kadar ədədler çap edilir. Bunu ne çap edilir? For ədəd in range yazır. Burada 101 yazsa ve print ədəd verilirsə ve birden 100 etdiyimizde göre bir regül 101 yazır. Çünkü onu yazmışsa sıfırdan başlayacak. Rahat ve birden 100'e kadar normal ədədlerimiz çap olur. İndi başlayaq şərtlerimizi yazmaya. Birinci neydi?
Birinci şərtimiz burada 3'e bölünürsə fiz, ikinci baz, amma üçüncü de fiz baz. Amma burada biraz dərindən fikirləşsək, məsələ görsək, biz əslində hər ikisinə bölünən şərtindən başlamalıyıq. Niyə görə soruşa bilərsiniz belə olublar? Çünki ədəd həm 3'e, həm 5'e bölünürsə, o 3'e də bölünür də normal, düzdür. Əgər mən birinci yazsam ki, ədədim 3'e bölünürsə, fiz yaz, birinci şərt olaraq. Onda hər ikisinə bölünənə də fiz yazacaq. 3'e bölünənə də fiz yazacaq. Bu niyə görə baş verəcək? Çünki if else şərtləri bir-bir ardıcıllıqla gedir. Hansı ardıcıllıqla yazılıbsa, o ardıcıllıqla. Yəni siz birinci 3'e bölünməni yoxlayırsınızsa, həmin ədəd çünki 3'e bölünürsə, artıq o yoxlamayacaq, o 5'e də bölünür yox. O 15 üçün də məsəl üçün fiz yazacaq. Ona görə bu məsələdə bizə lazımdır məsələ sondan başlayaq. Hər ikisinə bölünmə halı yoxdur. Ədəd faiz 3 bərabər 0 and if yazmalıyım. Ədəd faiz 3 bərabər 0 and ədəd faiz 5 bərabər 0 olarsa nə çatırsın? This but. İkinci şərt nədir? Ədəd sadəcə 3'ə bölünərsə bin biz əgər ədədin sadəcə 5'ə bölünərsə onda baz yox, heç bir şərt olmazsa sadəcə ədədin özünü çapırız. Bin ədəd. Burada nəyi səhv elədim? Ədəd 5'də bölünürəm də 0 yazılmalıdır. 4 ədəd yazaq. Tamam. Deməli, biz nə şərt yazdıq dostlar? Hər ikisə bölünürsə fiz baz, 3'ə bölünürsə fiz, baza bölünürsə 5'ə bölünürsə baz, yoxsa ədədin özünü qeydiləsin. Gəlin bunu anı eləyək. Burada biz faiz yerinə drop işarəsi işlətmirdik, yoxsa faiz qalıqlı bölmək üçün idi? Qalıqlı bölmək üçün. Qalıqlı bölmək üçün faiz işlətdik. Bizə qalıqlı bölmək lazımdır. Ədədin bölünməsi nə deməkdir? Yəni, bölünürsə qalıq sıfır qayıtmalıdır da, onu yoxdur. Ədədi bölünür, yoxsa yox. Anladım. Və yoxluyuruq şərtimizi, görürük ki, proqramımız bizə həqiqətən istədiyimiz nəticəni verdi. 3-də fiz verib, 5-də baz verib, 15-də fiz baz verib. Qaydaq bayaq qeyd elədiyim məsələyə, biz burada məsələyə başdan başlasaydıq. Yəni, 3-ə bölünməsini. Gəlin, bunu götürün burada. Bu eləyim. Burada yazacağım. Amma şərtləri tərsini yazdım. Yazam ki, başdan yazdım. Ədəd faizsiz 3'ə bölünürsə biz faizsiz 5'ə bölünürsə qalıqsız daha da bölünürsə qalıqsız 5'ə bölünürsə baz hər ikisində qalıqsız bölünürsə bir baz digər şərtlərdə isə ədədin özünü çapırsın. Tamam. İndi dostlar, mən bu proqramı run edəyim də. 15-ci rəqəmə rəqəm 15-ə gələndə fikir verirsiniz, burada bir məntiqsizlik var. 15-də normalda nə verməliydi məndə? Fiz baz verməliydi, düzdür, amma fiz verir. Nəyə görə? Çünki if statement-də ən birinci şərtdən yoxlamağa başlayır. O gəlir, baxır, görür ki, 15-ə çatanda, baxır, ədəd 3-ə bölünürmü? Bölünür. Artıq o düşüb elifi yoxlamır. Elifi o zaman düşür ki, birinci şərtim səhv olsun. Və yaxud da birinci şərtdən sonraki elif səhv olsun. Ona görə bu məntiqlə yazmaq bizə xəta verir. Biz burada heç yerdə fiz baz görməyəcəyik bir yerdə. Ya fiz görəcək, ya da baz görəcək. Çünki imkan vermir. Birinci, ikinci şərtlərimiz imkan vermir ki, o düşün üçüncü şərt yoxlasın. Ona görə if else statementləri yazanda diqqətli olun ki, belə məntiq xətalar. Məsəl üçün, proqramımız heç bir xəta vermədi. Normalda çalışdı, amma məntiqi xəta var burada. Onda biz yoxlayaraq baxırıq ki, 15-dən normalda fiz baz verməli idi, amma vermədi onu bizə. Məncə, fiz baz haqqında bu qədər.
Belə. Dostlar, hər hansı bir sualınız qaldı mı? If else haqqında və yaxud da loop-lar haqqında qanlı bir nəsə qaldı mı? Müəllim, mən dərsin ilk bir saatına qoşulmamışdım. Onların Aha. hamısı olunub mu? Bəli, naratomin. Hamısı rekord Bəli, olunub. bəli. Bəli, hamısı rekord olunub. Naratomin. Ev tapşırığı olacaq yoxsa? Ev tapşırıqsa, məncə dördüncü gün sizin məşğələ gününüz olur da, həmin günlər işləyirsiniz. Ev tapşırığı mən sizə ümumi mənim bir mövzu keçəndən sonra verəcəm ev tapşırığı. Belə. Hər hansı bir sualınız yoxdursa. Ben de yok. Tamam. Yoxdursa, o zaman bugünün dərsimizi məncə yekunlaşdıra bilərik. Bugün axşam ya da sabah səhər mən materiallar göndərəcəm. Həm oxumaq üçün, həm də rekordinglər falan hamısını göndərəcəm. Məncə bugünlük bu qədər. Gecəniz xeyir qalsın dostlar. Gələn dərs üçüncü gün görüşərik. Sağ olun, özünüzə yaxşı baxın. Güzel soru, sağ ol. Gecəniz xeyir, görüşəndə. Sağ olun. Sağ olun.